Mayın 13-ü Marniyolidə İmam Hüseyn Məscidinin açılışı olub. Dini rəhbərlərdən sayılan Ayətullah Əli Sistaninin nümayəndəsi Seyid Cavad Şəhristani 14 nəfərlik nümayəndə heyəti ilə birgə Gürcüstanda səfərdə olub. Heyət Marniyoliyə gələrək açılışda iştirak ediblər. Açılışda din və dövlət rəsimləri, eyni zamanda rayon rəhbərliyi, Azərbaycan, İran, Türkiyə və İraq Respublikasının səfirləri də iştirak ediblər. İlk öncə qonaqlar Marniyolidə Alulbeyt Fondunun yeni inşa etdiyi İmam Hüseyn Klinikasının açılışını ediblər. Sonra isə klinikaya baxış keçirən qonaqlar klinikada hansı xidmətlərin görüləcəyi ilə maraqlanıblar. Bugün Marniyoli rayonunda İmam Hüseyn adına olan klinika açıldı. Hansı ki stomatoloji, otolaringoloji ve optomoloji hizmetleri gösterecektir. Bunun yanında uşaq bağçasının fundamenti töküldü. Hansı ki hazır olandan sonra İngiliz ve Gürcü dilinde uşaqlar orada təhsil alacaklar ve gördüğünüz bu klinika onlar için tamamıyla pulsuz hizmet gösterecek. Əhaliyə təbii ki İmam Hüseyn Aleyhisselam'ın adına olduğu bir klinikada təbii ki xidmətlər olacaq. Yoxsullara onların ki imkanları yoxdur. Onlara müəyyən idarələrdən, mərkəzlərdən bizə müraciət eləsələr, onlara ya güzəşt ya tamamilə pulsuz xidmətlər edəcəyik. Başqa insanlar müraciət elədiyi zaman təbii ki onlara yəni digər klinikalardan fərqli qiymət olacaq. Biraz endirimləndi bu klinika. Daha sonra qonaqlar Ayətullah Şəhristaninin dəstəyi ilə Marniyoli şəhərində İmam Hüseyn adına inşa olunan məscidin açılışını ediblər. İlk öncə məsciddə çıxış edən Hacı Əziz Nəbzadə qonaqları salamlayaraq məscidin açılışı münasibəti ilə hər kəsi təbrik edib. Ölkəmizdə bütün dinlərə yaradılan şəraitə və dövlətimizin göstərdiyi qayğıya görə ölkə rəhbərliyinə xüsusi təşəkkürünü bildirən Hacı Əziz Nəbzadə məscidin inşasında maddi və mənəvi əməyi olan yerli xeyriyyətçilərə, eləcə də xüsusən Ayətullah Şəhristaniyə və Seyid Əli Xamneyinin Qafqaz üzrə nümayəndəsi Seyid Əli Əkbər Ocaq Necədağaya təşəkkürünü bildirib. Daha sonra çıxış edən Gürcüstan Müsəlmanlar İdarəsinin Şeyxi Hacı Ramin İcidov bu günün gözəl bir gün olduğu və məscidlər sırasına bir möhtəşəm məscidin də əlavə olunduğunu deyib. Sonra ölkədə dinlərə yaradılan şəraitdən danışıb. Qeyd edib ki, son 20 ildə Gürcüstanda 100-dən artıq məscid dikilib və son 1 il ərzində isə Gürcüstan Müsəlmanlar İdarəsi tərəfindən 50-dən artıq məscidin təmir olunduğunu qonaqların diqqətinə çatdırıb. Sonra çıxış edən Ayətullah Əli Sistaninin Moskva üzrə nümayəndəsi Şeyx Mosuli öz növbəsində Gürcüstanda dinlərə yaradılan şəraitdən çox razı qaldığını və ölkə rəhbərliyinə xüsusi təşəkkürünü bildirib. Çıxışının davamında isə Mosuli Seyid Cavad Şəhristaninin dünya ölkələrinin bir çoxundakı xidmətlərindən söz açıb. Sonra çıxış edən dini məsələlər üzrə Dövlət Agentliyinin rəhbəri Zazava Şakmadze ölkəmizdə səfərdə olan qonaqları salamlayaraq dövlətimiz tərəfindən yaradılan tolerantlıqdan danışıb. O qeyd edib ki, bu tolerantlıq bundan sonra da bizim ölkəmizdə davam edəcək. Tədbirin davamında çıxış edən İran İslam Respublikasının səfiri Ağa Talibi Sər bu günün gözəl bir gün olduğu deyib. Sonra ölkənin dinə qayğısından söz açaraq, xüsusən Gürcüstan Müsəlmanlar İdarəsinin təsis olunmasına görə Gürcüstan dövlətinə təşəkkürünü bildirib. Tədbirin sonunda Hacı Əziz Nəbzadə Seyid Cavad Şəhristaniyə Tbilisinin mənzərəsini əks etdirən tablo hədiyə edib. Bu günləri
bizim məntəqəmiz üçün, Marnaul rayonumuz üçün əlamətlər bir gündür, tarixi bir gündür. Ona görə ki, bu günləri həm İmam Hüseyn əleyhissəlamın ad günü münasibətindən, həm də İmam Hüseyn əleyhissəlamın adına inşa olunmuş bu iki təbəqəli məscidin açılışıdır və bu məsciddə iştirak elədilər. Böyük bir müştəhidin nümayəndəsi Ayətullah Sistani'nin nümayəndəsi öz heyətinlə birlikdə və Gürcüstanda olan səfirliklər, Azərbaycan, İraq, İran səfirlikləri iştirak elədilər burada və xalqımız bu bayramı inşallah birlikdə keçirdik və açılışı oldu, söhbətlər oldu inşallah. Hər kəs bu məsciddə zəhmət çəkibdir, öz xalqımız, elimiz və xaricdən, daxildən. Biz hamısına təşəkkür edirik inşallah. Allah Taala bu məscidi hamı üçün bərəkətli qərar versin. Məclis sonda ehsan süfrəsi ilə yekunlaşıb. Azər Məmmədov, Mirağa Hüseynov, İslam Media TV.